Şuşanın Yuxarı Gövhərağa məscidinin bərpası yekunlaşmaq üzrədir. Dini qurumlarla iş üzrə Dövlət Komitəsi sədrinin birinci mavini Səyyad Salahlı jurnalistlərə açıqlamasında deyib ki, ermənilər işğal dövründə Azərbaycanın 65 məscidindən 63-ünü dağıdıblar. Dövlət Komitəsi sədrinin birinci mavini qeyd edib ki, aşağı Gövhərağa Saatlı məscidində və digər məscidlərdə bərpa işləri davam etdirilir. Şuşadakı Qazancı və Rus kilsəsinin aqibətinə də aydınlıq gətirən Dövlət Komitəsi sədrinin birinci mavini söyləyib ki, hər iki yerdə bərpa işləri aparılır. Biz bu məscidləri təkcə yenidən bərpa etmirik. Yəni uçuq söküyü düzəltmirik. Eyni zamanda o məscidləri həm əvvəlki görkəminə qaytarmaq istəyirik, həm də ora bəzi yeni əlavələr etmək istəyirik. Söhbət bundan gedir. Bərpa deyəndə təkcə uçulub sökülən yerləri düzəltməkdən getmir. Və bütün bunların hamısı ilə bərabər eyni zamanda mədəni dini abidələrimizin də bərpası yolunda böyük addımlar atılır. Amma bundan sonra da bu proseslər davam edəcək şübhəsiz.